Ağcabədidə ağır yol nəqliyyat hadisəsi baş verib. Minik avtomobili ilə yük maşınının toqquşması nəticəsində bir nəfər ölüb. Hadisə Yevlax Bəhrəmtəpə avtomobil yolunun Ağcabədi rayonu Xocavənd kəndi ərazisindən keçən hissəsində baş verib. İdarə etməni itirən Jiqulinin sürücüsü yük maşınına çırpılıb. Nəticədə minik avtomobilinin sürücüsü 1964-cü il təvəllüdlü Hümbətov rəhbər İsmail oğlu ağır xəsarətlərlə xəstəxanaya çatdırılsa da onun həyatını xilas etmək mümkün olmayıb. Faktla bağlı araşdırma aparılır.